Assalamu alaikum, hürmetli Koçköprü Hafta Savdanı abunatçıları. Bugün 1 yanvar 2024. yıl. Koçköprü Hafta Savdadan ilk savdamız yeni yılda. Kuda kalasa, kobuk maşınımız satıldı. 2019 yılı işe çıkarılan 54 bin trafik metalları var. Maşın tüm ideal şasteleri tuttu. Maşinimizin bakası 145 milyon son pul buldu. Hafta kredi esasında Koçköprü 2 repo verdik. Aga, yaxşı günlərə toylara münasibət olsun. Bizim ulu maşınlara ilə versin. Gələn hafta Koçköprü Hafta Savdası xidmətdəmiz. 2010-cu ildə işləb çıxarılan Nexia 2 maşınları var. 300 min frabik, Donus 1.6 motor metalları var. Çıxın zəngli birbirlərində zənglər var. Maşını 37 milyon zaman hesabla qaldıq. 1-2 koyup verəmiz. Gələn hafta Koçköprü Hafta Savdası xidmətdəmiz.